Fərid Bəy, hər vaxtınız xeyir. Stüdyomuzə xoş gəlmisiniz. Xoş gördük. Fərid Bəy, biz bugün sizinlə həqiqətən də çox maraqlı mövzuda söhbət aparacağıq. IOI 2019-da hansı proqramlaşdırma dilləri prioritet hesab edilir? Çox sağ olun. IOI açılışın bildiyimiz kimi informatika üzrə olimpiyadadır, beynəlxalq olimpiyadadır. İndiyə qədər son 2019-cu ildə 31-ci olimpiyada keçiriləcək. İndiyə qədər 3 dil istifadə olunurdu ki, bunlar Pascal, C++ və Java dilləri idi. 2019-cu ildən başlayaraq Pascal dili artıq populyar olmadığına görə və ümumiyyətlə dünyada belə deyək, sənayedə, şirkətlərdə öz tətbiqini daha az tapdığına görə bu dil ölməyə başlayıb və ona görə də uyğun olaraq bir neçə il öncə olimpiyadanın komitələri qərar verdilər ki, bu dil artıq istifadə olunmasın. Hı-hı. Yəni 2019-cu ildən başlayaraq ancaq Java və C++ dilləri istifadə olunacaq. Yarışma üçün məsələ necə tərtib edilir və komandanın hansı istiqamətdə hazırlanmaq lazım olduğunu necə müəyyən edirsiniz? Hər növbəti olimpiyada bitdikdən sonra yarış məsələlərinin qəbulu elan olunur. Hı-hı. Və bir neçə ay ərzində dünyanın müxtəlif yerindən müxtəlif müəlliflər öz tərtib etdikləri məsələləri göndərirlər. Hı-hı. Bu məsələlər həm tam işlənmiş şəkildə, tam tərtib olunmuş şəkildə ola bilər və yaxud hər hansı bir ideya şəklində ola bilər ki, bu çağırış mərhələsi, məsələlərin toplanma mərhələsi bitdikdən sonra bizim yerli elmi komitə məsələlər üzərində işləməyə başlayır. Haradasa təxminən 40-50 məsələ işlənilir, tərtib olunur, hazırlanır və olimpiyadadan 6 ay öncə fevral ayında beynəlxalq komitələrin görüşü olur. Bu görüşə yerli komitə həmin 40-50 məsələni təqdim etməyə hazır etməlidir. Yəni, bir neçə ərzində biz bütün məsələlərin tam da olmasa təxmini həll üsullarını və yaxud çətinliklərini və digər problemlərini araşdırıb beynəlxalq komitəyə təqdim edirik. Bu 40-50 məsələ arasından beynəlxalq komitə üçün 20 məsələ seçilir və görüş zamanı 20 məsələdən beynəlxalq komitə olimpiyada üçün əsas 6 məsələ və əlavə olaraq 3 və ya 4 məsələ seçilir. Fevral ayından başlayaraq olimpiyadaya qədər, adətən olimpiyada sentyabr, avqust, iyul aylarında olur ki, bu 6 ay müddətində intensiv iş gedir. Hı-hı. Baxmayaraq ki, məsələ sayı azdır, cəmi 9 və ya 10 məsələdir, amma kifayət qədər məsuliyyətli işdir. Çünki istənilən bir məsələdə, istənilən bir məsələnin testində xırda bir səhv olarsa, bütün bu görülən işlər, bütün təşkilati işlər, bütün texniki işlər hamısının üzərindən xətt çəkilmiş olur. Çünki olimpiyadanın əsas məqsədi bu yarışçılardır, iştirakçılardır, məktəblilərdir və bu məsələlərdir. Ona görə intensiv iş gedir. Bizim komanda hal-hazırda 15 nəfərdən ibarətdir. Burada həm yerli, amma daha çox xarici mütəxəssislər var bizim komandada. Təəssüflər olsun ki, bizim ölkədə kadr çatışmamazlığı var. Ona görə də böyük çətinliklə yerli komandada yerli mütəxəssisləri cəlb edə bilirik. Məcbur olaraq görüşlərimiz onlayn olur və son fevral ayından bu tərəfə bir çox görüşlərimiz olub, intensiv işləyirik və hal-hazırda test mərhələsində keçirik ki, məsələlər demək olar ki, hazırdır və məsələlərin yoxlanma mərhələsindəyik. Belə bir hal olub ki, olimpiyadaya ən çətin tapşırıq kimi həlli olmayan məsələni götürsünlər. Əslində bu mümkün deyil, çünki məsələlərin seçilmə kriteriyaları mövcuddur. Hı-hı. Və ümumiyyətlə, olimpiyada məsələlərinin, belə deyək, müəyyən olunmuş tədris planına uyğun olmalıdır. Hı-hı. İngiliscə ona syllabus deyirlər. Yəni, məsələlərdə ola biləcək ideyalar və yaxud həll üsulları bu syllabusdan kənar olmamalıdır. Əgər belə bir şey olarsa, belə bir hal baş verərsə, həmin məsələ sadəcə olaraq seçilmir. Hı-hı. Yəni, nə yerli komitə tərəfindən, nə də ki, beynəlxalq komitə tərəfindən
bu məsələ seçilmir. Olimpiadada yazılan koddan sonra haradasa istifadə etmək mümkündür? Olimpiadada yazılan kod adətən elə olimpiadada da qalır. Yəni ondan kənara getmir. Burada adətən standart texnikalardan, standart metodlardan istifadə olunur və çox nadir hallarda belə bir şey olur ki, olimpiadada yazılan kod sonradan hər hansı bir elmi məqalədə istifadə olunsun. İstisna olaraq olimpiadanın özünün yerli jurnalı var ki, olimpiada bitdikdən sonra bütün olimpiada barədə hesabat o jurnalda yazılır, şəkillər filanlar və məsələlərin həlli. Bəzən elə hallar olur ki, tələbə 5 saat ərzində müəlliflərin təqdim etdiyi həll üsulundan daha yaxşı həll üsulu tapır ki, həmin bu həll üsulu o jurnalda dərc olunur. Fərid müəllim, həm olimpiada müddətində, həm də olimpiadadan sonra atdığınız hər addımda sizə uğur arzulayıram və ITV-TV komandasının dəvətini qəbul etdiyinizə görə sizə minnətdarım, çox sağ olun. Mən də sizə minnətdarım, çox sağ olun ki, dəvət etdiniz.